Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bakı şəhərində daha bir söküntü aparılacaq ərazi məlum olub. Milyaz Trendlə istinadən xəbər verir ki, Nizami rayonu, Kamil Balakşiyev və Nəsimi küçələrinin kəsişməsində yerləşən, istismar müddəti başa çatmış 3 və 5 mərtəbəli köhnə yaşayış binalarının söküntüsünə başlanılacaq. Məlumatda o da qeyd edilib ki, yerində 16 ədəd yeni müasir premium tipli binaların inşası nəzərdə tutulur. Kompleksin həyətində park, uşaqlar üçün əyləncə mərkəzləri, uşaq bağçası, futbol meydançası və s. planlaşdırılır.